Nə əzab, əziyyət çəkdi körpələr, bədəndən ayrıldı bir neçə elə. Qanlı gecədə ayrıldı gözün, şahidlik etmədi bu vəhşiliyə. Bir zaman üstündən qara yer əsdi, yer qalış olurdu, qar yolu kəsdi. Ağlatmaq vaxtıdır, ağlama bəsdir. Son qoy dərdə qəmə, naraya aha. Ağlama, qozandır, ağlama daha. Olsa ki, oğullar, yurdumuz bizim. Dünyamız işidir, ordumuz bizim. Elə bir güclədir ordumuz bizim. Bu döyüş düşmənə gələcək baha. Ağlama, qozandır, ağlama daha. Ağlasan sevinə, türkün düşməni. Ağlama, ağlamaq qorxudur məni, gəlib əsarətdən qurtarar səni, igidlər sarılar topa silaha. Ağlama, qorxudur, ağlama daha. Gülümsən çatlasın düşmənin mahnı, bilirəm dəhşətdir çəkdiyi nağdı, azalı gəlirik qoynuna doğdu, ümidlə baxırıq üzü sabaha. Ana dediğimiz vətən naminə, əli qana batar, batmaz günaha. Ağlama, ağlama daha, ağlama daha. Çəkildər üstündən qara buludlar, sənin əlifin var, inqilabın var. Varsa mübariz tək, iqid o bunlar. Başqa bir ehtiyac yoxdur izaha, ağlama. Düşməndən bilir, bitəcək bu əsrər, bu ahmələmiz. O cürlər olacaq, güvənirik biz.